Şeirin müəllifi Əsmər Bağırova. Səsləndirir Roma Xosrov. Ağ saçların tez-tez düşür yadıma. Qurban olum, bir gün dolan gəl, anam. Qabarlı əllərin çatsın dadıma. Qurban olum, uzat mənə əl, anam. Gözəl gözlərində qəmli baxışlar, düzüldü üzünə nəmli naxışlar. Canım anam, yağır burada yağışlar, bir yandan da əsir çöldə yel, anam. Sən gedəli ay dolandı, il oldu, bağrım başı qəm evinə yol oldu. Körpə balam dərd əlindən yoruldu, sənsiz balam nələr çəkdi, bil, anam. Ah çəkənin fəryadına hay deyin, varmı ana qayğısına tay deyin. Bağrı başı yara oldu day deyin, sinəm üstə kədər saldı yol, anam. Məzarına gəldim, anam, ay anam. Baş daşını sildim, anam, ay anam. Qəbrin üstü güldü tamam, ay anam. Bu dünyada ən ətirli gül, anam. Bu dünyada ən ətirli gül, anam.